Müasir Azərbaycan dövlətinin memarı və qurucusu ümumillə lider Heydər Əliyevin anadan olmasının 99-cu il dönümü bölgələrdə təşkil olunan silsilə tədbirlərlə də qeyd edildi. Ulu öndərin xatirəsi ehtiramla anılıb. İmamlılı lider Heydər Əliyevin anadan olmasının 99-cu il döyümü ilə əlaqədar mayın 10-da Şəki şəhər Heydər Əliyev mərkəzində tədbir keçirilib. Şəhər rəhbərliyi və ictimaiyyətin nümayəndələri əvvəlcə Ulu Öndərin abidəsi önündə gül çiçək düzüb, xatirəsinə ehtiramlarını bildiriblər. Ardınca çıxış edənlər Ulu Öndərin xalqımız və dövlətçiliyimiz qarşısındakı əvəzsiz tarixi xidmətlərindən bəhs edib. Qeyd olunub ki, Heydər Əliyev siyasi kursunun layiqli davamçısı Prezident Müzəffər Ali başkomandan İlham Əliyevin rəhbərliyi ilə Qəhrəman Azərbaycan ordusunun zəfər yürüşü işğal edilmiş torpaqlarımızın düşməndən azad edilməsi ilə nəticələnib. Tədbirdə ulu öndər Heydər Əliyevin həyatı və fəaliyyətinə həsr olunmuş video çarx nümayiş etdirilib. Tədbir musiqili proqramla yekunlaşib. Ulu öndər Heydər Əliyevin anadən olmasının 99-cu il dönümü Zaqatala rayonunda da silsilə tədbirlərlə qeyd edildi. Ümumilli liderin doğum günü ilə əlaqədar rayonun müxtəlif ərazilərində, park və xiyabanlarda ağac və gül əkmə aksiyaları təşkil edildi. Tədbirdən öncə isə iştirakçılar Ümumilli liderin abidəsini ziyarət edib. Daha sonra konfransda çıxış edənlər bu dahi şəxsiyyətin Azərbaycanın çiçəklənməsinə xidmət edən şərəfli ömür yolundan söhbət açıblar. Bildirilib ki, bu gün Azərbaycanın dünyanın qabaqcıl inkişaf 70 ölkələri sırasında yer alması elə məsumumilli liderin yürütdüyü siyasətin əməli nəticəsidir. Dahi şəxsiyyətin həyat və fəaliyyətindən bəhs edən film iştirakçıları tərəfindən maraqla qarşılanıb. Tədbir musiqi nömrələri ilə davam edib. Azərbaycan xalqının ümummilli lideri, görkəmli siyasətçi və dövlət xadimi Heydər Əliyevin anadən olmasının 99-cu il dönümü Şamaxı rayonunda qeyd olunub. İştirakçılar ulu öndərin abidəsi önünə gül dəstələri düzüb, xatirəsini ehtiramla yad ediblər. Rəsmi hissədə Heydər Əliyevin həyat və fəaliyyətinə həsr edilmiş film nümayiş olunub. Çıxış edənlər dahi şəxsiyyətin ömür yolunun hər bir azərbaycanlıya örnək olduğunu vurğulayaraq, onun Azərbaycan xalqının yaddaşında qorucu və xilaskar dövlət xadimi, həmçinin xalqın məhəbbətini qazanan ümummilli lider kimi daim yaşayacağını bildirib. Şamaxıda həmçinin Ulu Öndərin anadan olmasının 99-cu il dönümünə həsr edilən beynəlxalq simpoziumda keçirilib. Germanistikanın yeni yolları, Avropa və Qafqaz arasında ədəbiyyat və mədəniyyət mübadiləsi Mövzusunda beynəlxalq simpoziumda Almaniya, Avstriya, İtaliya, Türkiyə, Qazaxstan, Gürcüstan və s. ölkələrin müxtəlif universitetlərindən olan alim və professorlar, gənc tədqiqatçılar və media nümayəndələri iştirak ediblər. Əvvəlcə simpozium iştirakçılarının məruzələri dinlənilib. Ardınca Şamaxı rayonunun tarixi abidələri və muzeylərinə ekskursiya təşkil olunub. İştirakçılara rayonun tarixi və mədəniyyəti haqqında geniş məlumat verilib. Qaxda isə Ulu Öndərin doğum günü ilə əlaqədar Qəbələ regional idarəsinin müxtəlif inzibati rayonlarında xidmət aparan abidə mühafizəçiləri abidələrin ətrafında ağac əkmə aksiyası təşkil ediblər. Mühafizəçilər qrup altında müxtəlif abidələrdə imaclıq təşkil edib, abidələrin həyətiyani sahələrini abadlaşdırıblar. Tədbirin hər il bu tarixdə və daha mütəşəkkil formada keçirilməsi nəzərdə tutulur. Xaçmazda da görkəmli dövlət xadimi Azərbaycanın böyük oğlu Heydər Əliyevin anadan olmasının 99-cu il dönümü təntənəli şəkildə qeyd edilib. İştirakçılar ulu öndərin abidəsi önünə gül dəstələri düzərək xatirəsini ehtiramla yad ediblər. Daha sonra ümummilli liderin anadan olmasının 99-cu il dönümünə həsr olunan konfransda çıxış edənlər Heydər Əliyevin öz vətəni, xalqı qarşısındakı misilsiz xidmətlərindən danışıblar. Vurğulanıb ki, bu gün regionun güdürətli bir dövlətinə çevrilən Azərbaycan ulu öndəri layikli davamçısı Prezident İlham Əliyevin rəhbərliyi ilə işıqlı sabahə doğru inamla irəliləyir. Lənkəranda da iştirakçılar əvvəlcə Ulu Öndərin abidəsi önünə tərgüllər düzüb, onun əziz xatirəsini dərin ehtiramla yad ediblər. Ardınca Lənkəran şəhər mədəniyyət mərkəzində Ümumilli Liderin həyat və fəaliyyətinə həsr olunan video çarx nümayiş olunub. Ümumilli Lider Heydər Əliyevin həyat və fəaliyyətinin geniş şəkildə işıqlandırıldığı tədbirin sonunda konsert proqramı təqdim edilib. Ulu Öndər Heydər Əliyevin anadan olmasının 99-cu il dönümü ilə əlaqədar Yevlaq şəhərində də təntənəli parad keçirilib. Yevlaq şəhər Heydər Əliyev mərkəzindəki mərkəzi meydana toplaşan rayon sakinləri və qonaqlar ümumilli liderə olan hörmət və ehtiramlarını ifadə ediblər. Paradda iştirak edən hərbi geyimli yüzlərlə məktəbli Azərbaycan Silahlı Qüvvələrinin arsenalında olan texnikaların maketlərinin müşayiəti ilə şəhərin mərkəzi prospektində ümumilli lider Heydər Əliyevin abidəsinin qarşısından keçiblər. Şuşa qalasının maketinin nümayişi, peşəkar aktyorların canlandırdığı Qara Qaxanı, Pənahalı Xan, Xan qızı Xurşudbanun atavanın obrazlarının iştiraki parada xüsusi rəng qatıb